Dəmir Məhəccər oğurlayan şəxs saxlanılıb. 24 yaşlı Əlizadə İlqar Pirişoğlu rayon ərazisində yerləşən park və çay evinin hasarına bərkidilmiş dəmir məhəccərləri sökərkən Ağdam Polis Şöbəsi əməkdaşları tərəfindən hadisə yerində yaxalanıb. Ağdam rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirlərinin nəticəsində Ağdam rayon Quzanlı qəsəbəsi Heydər Əliyev prospektində park və yol kənarı hasarlarının gözəlləşdirilməsi üçün quraşdırılmış məhəccərlərin Ağdam rayon Quzanlı qəsəbə sakini 1994-cü il təvəllüdlü Əlizadə İlqar Pirişoğlu tərəfindən oğurlandığı müəyyən edilmiş və sonuncu aidə üzrə tədbir görülməsi üçün şöbənin istintaq qrupuna təhvil verilmişdir. Hazırda faktla bağlı tərəfindən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.1-ci maddəsi ilə istintaq aparılır. Faktla bağlı araşdırma aparılır. İlqar Əlizadənin digər oğurluq əməllərinin olub-olmadığı araşdırılır. Şahlə Bayramlı, Şamxal Cəlloğlu, Səstəvə, Ağdam.